Hə, keçirik Şəmkirə. Şəmkir su anbarından bir xəbərimiz var. Deyilənə görə, iddiaya görə bir nəhəng ilan görünüb. Bir çox insanın marağına səbəb olan görüntüdə suda üzən heyvanın ilan olub-olmaması sual doğurub. Bir qaraltı görünür orada. Amma ilana da oxşayır. Zoolog İnstitutunun biologiya üzrə fəlsəfə doktoru Təfəkkür İskəndirov deyib ki, su anbarında nəhəng ilanın görünməsi mümkündür. Onun sözlərinə görə havanın mülayim keçdiyi, suyun temperaturunun 14 dərəcədən aşağı olmadığı hallarda suda yaşayan və qışlamada olan sürünənlər, o cümlədən su ilanları aktiv ola bilirlər. Amma indi bu nə qədər nəhəng ola bilər? Azərbaycanda nə qədər anakonda zad deyil ki bu? Nəhəng ilan deyəndə bizim gözümüzün qabağında anakonda gəlir də. Böyükdür də, o qədər məsafədən o elə görünür. Abla, o sadəcə, o bəlkə heç ilan deyil o. Hər halda 12 metr, 15 metrli ilandan söhbət getmir, amma gördüyümüz ilanlarla müqayisədə nəhəngdir. Sən Allah, bizdə nə qədər böyük ilan ola bilər? Su iti oxşayır, yox. Deyir, sənə əcdaha lazımdır. Sənə anakonda lazımdır. Yox, indi müəllim də deyir ki, düzdür, videoya baxanda suda üzənin hansı heyvan olduğunu dəyib müəyyən etmək olmur. Amma ölçüsünün böyüklüyünə görə su ilanı olması ehtimalı var. Yəni, çox da böyük şey görünmürək orada. Görürük də, kamazla da yermir ki, bu boyda şeydir də. Yəni, ilandır, başa düşdüyü, gördüyümüz ilanlardan böyükdür də. Yəni, hər dəfə gördüyümüz ilan deyil. İlan, su ilanı görmüşük bu boyda. Amma bu olub bu boyda, demək. Bir anormallıq var. O niyə elə böyüyüb ki, mən bilmirəm, çox qəribədir.